İstedadlar gözəllər məskəni Azərbaycanım. Bir gözəlində var. Sənəti gözəl, siması gözəl, səsi gözəl. Ecazkar yaraşığı ilə hər kəsi ofsunlayan sirli əzəli gözəllik etalonu. O bir dünyadır, sehirli dünya. Bu sehrin açması var mı görəsən? Bir Azərbaycan gözəlinin izi ilə buna cavab tapmaq istəyirəm. Öz varlığı ilə sənət zirvəsinə ucalan, cazibəsi ilə bəşəriyyəti özünə cəlb edən Leyla xanımın dünyasından bəhrələnmək istəyirəm. Teatr kino tarixində adını qızıl hərflərlə yazan bir mələk aktrisanı yenidən tanımaq istəyirəm. Leyla Bədirbəylini. Bilgi, adam ilk görüşdə sevə bilərmi? Əlbəttə. Deyəcəm əgər. Bilirsənmi, mən onu bir iki dəfə görmüşəm. Adını da bilmirəm. Ancaq onu bilirəm ki, çox yaxşı oxuyur. Bəlkə sən onu şənlikdə görübsən, amma tanımayıbsan. Nə danışırsan? Nə gözəl mənzərədir. Bilqeyd, görürəm, hey boylanırsan. Yoxsa adam gözləyirsən? Yox, yox, heç kimi gözləmirəm. Gedək. İncəsənətimizə saysız obrazlar bəxş edən, milyonların sevimlisi olan Leyla xanım dünya şöhrətli kino ulduzları ilə bir sırada dayanan aktrisadır. Bəlkə də mənasını cılızlaşdırmasaydılar sizə ulduz deyərdim Leyla xanım. Amma təəssüf ki, deyə bilməyəcəm. Ona görə yox ki, ulduzlarımız inciyər. Ona görə ki, sizin ruhunuzdan utanıram. Siz teatrı, kinonu sevən hər bir kəs üçün sənət günəşisiz. Bərq vuraraq parlayan mədəniyyət günəşi. Sən elə bilirsən ki, mən səni pis adam ərə verirəm. Heç mən sənin bədbəxt olmağını istərəm mi? Atacan, kimi getdiyirsən mənə ərə verəm. Hə? Onda qoy, öz istədiyimə gedir. Nə? Necə? Nə dedi? Sənin istədiyin kimdir? Leyla xanımın yaratdığı Tubum, Tuti Bikə, Nigar, Gülcöhrə obrazları kinomuzun inciləridir. Bu filmlərə baxdıqda aktrisanın gözəlliyindən zövq almaqla yanaşı, sənətkar ustalığının da şahidi oluruq. Peşəkar ifa tərzi ilə seçilən aktrisa hər bir obrazın düşdüyü vəziyyətə uyğunlaşa bilirdi və öz tamaşaçısını da inandırmağı bacarırdı. Tanrı hər şeyi verdi Leyla xanıma. Unikal gözəllik, fitri istedad, şan-şöhrət, xoşbəxtlik. Bununla bərabər dərd bəla. İlahi, günahım nədir ki, mənə bu qədər əzab verirsən? Bəli, deyirlər Allah dərdi çəkənə verir. Leyla Bədirbəyli ilk baxışda xoşbəxt görünsə də dərdli qadın idi. Ancaq o öz dərdini sənətdə unutmağı bacarırdı. Aktrisa incəsənət aləminə rəqqasə kimi gəldi, sonra teatrda çalışdı. 1941-ci ildə isə Səbuhi filmindəki Tubu obrazı ilə kinoda debüt etdi. Ardıcıl olaraq uğurlu rollar silsiləsi yaratdım və bu obrazlarla yadda qaldım, sevildim. Ayağa qal. Vur. Nə durmusan, vur. Mən cahandarı sevirəm. Ləçər. Uzun zaman teatra, kinoya xidmət edən, daim efirlərdə parlayan Leyla xanım ömrünün son illərində özünə qapandı. Daxilindəki təlatümlərlə baş-başa qaldı. Azərbaycan öz gözəlini son dəfə haqq dünyasına yola salarkən gördü. Elə azərbaycanlılar da. Görəsən, niyə? Bu sual çoxlarını narahat etdi. Lakin heç kəs düşünmədi ki, əndişəyi zad qılmaq olmaz. Bilmək yetər ki, bilmək olmaz. Bəli, Leyla Bədirbəyli açması bəlli olmayan bir sehirli dünyaydı. Cəhd etmək istəsəm də daxil ola bilmədim bu dünyaya.
Amma onu anladım ki, Leyla xanım göründüyü, tanındığı kimi qalmaq istədi qəlblərdə. Bunu da bacardı. Əsrlər keçəcək, biz olmayacaq. Lakin gül çöhrəli Leyla xanımımız yenə seviləcək, yenə alqışlanacaq. Bax, budur Azərbaycan gözəlinin sirri.